Amerika Birləşmiş Ştatlarından Zelenski ilə Putinə xəbərdarlıq. Trump daha sərt addımlar ata bilər. Amerika Birləşmiş Ştatları administrasiyası iddia edir ki, Rusiya və Ukrayna silahlı münaqişənin həlli üçün hansı addımların atılması lazım olduğunu anlayıb. Report xəbər verir ki, bu barədə Amerika Birləşmiş Ştatları liderinin milli təhlükəsizlik üzrə köməkçisi Mike Waltz bildirib. Həftələrlə davam edən diplomatik səylər hər iki tərəfin sülhə nail olmaq üçün nə lazım olduğunu başa düşməsinə gətirib çıxarıb. İndi Rusiya və Ukrayna Prezident Trumpın səbir kasası daşmamış, razılığa gəlmək üçün sürətlə hərəkət eləməlidir deyə Ağ Ev rəsmisi vurğulayıb. Onun fikrincə, Joe Bidenin rəhbərlik etdiyi əvvəlki Vaşinqton administrasiyası bu münaqişənin həllində anlaşılmaz strategiyadan istifadə edib. O hesab edir ki, yalnız Trump Rusiya və Ukraynanı danışıqlar masası arxasına gətirə bilər.